Dəyərli dostlar, xoş gördük sizləri. Bu gün çox-çox təcili formada, görünən bütün əşyaları ilə birlikdə 3 otaqlı ev 29.500 manat. Bəli, tam əşyalı 3 otaqlı ev 29.500 manat. Yerləşmə yeri Heydər Əliyev prospektinə 100 metr məsafə. Tanış olaq, qarşıda gördüyümüz bu qapı əsas giriş qapısı. Əsas qapıdan evə daxil olduqda bizi kiçik bir dəhliz sahəsi qarşılayır. Gəlin, davam eləyək bir-bir tanış olmağa. Solda girişdə belə bir mebel yığılıb. Burada evin belə bir boş sahəsi, əlavə əşyalarınızı yığa bilərsiniz. Burada sanitar qovşaq, qaz, su, işıq, bütün kommunallar ərazidə daimidir. Mərkəzi kanalizasiya sisteminə qoşulub. Sağda evin ilk otağı. Dəyərli dostlar, Heydər Əliyev prospektinə bu qədər yaxın məsafədə 29.500 manata nəinki 3 otaq, heç 2 otaqlı ev belə satışda yoxdur. Bizim iş prinsipimizi bilənlər bilir, bilməyənlərə də səslənirəm. Bazar qiymətindən baha evlərin satışı ilə qəti şəkildə məşğul olmuruq. Çünki bizə sərf eləmir, baha qiyməti ev satışa çıxardaq. Hər gün evə müştəri aparaq, gətirək, yalnız real qiymətlərdə satılan evlərdən xəbərdar olmaq istəyirsinizsə, bizi izləyin. Burada demək sonuncu otaq. 3 otaq, 1 mətbəx, sanitar qovşaqdan ibarətdir. Qiymət 29.500 manat. Xırdalan şəhəri Avparka yaxın Heydər Əliyev prospektindən 100 metr məsafədə 29.500 manat. Ev bundan ibarətdir. Sağ olun, salamat qalın.